Gerard Schwarz. Növbəti əsərimiz Philip Glass'in Harmonia Dağıdır. Bugün Philip Glass bəlkə də yaşayan ən məşhur bəstəkardır. O, orkestr əsərləri, simfoniyalar, operalar və film üçün musiqi yazıb. Vizual sənətlə məşğul olan biri ilə danışarkən modern musiqi haqqında soruşsanız, Philip Glass ağla gələcək. O, bir sıra böyük Amerikalı sənətkarlarla əlaqəlidir. Bu bəstə də fərqli deyil. Bu, Agnes Gant və Charles Simonyi'nin sifarişi ilə hazırlanmışdır. Bu, mənim dostlarımdan biri olan sənətkar Clifford Ross'un bütün rəng panellərinin birlikdə işləndiyi videosunda istifadə olunmuşdur. Müasir bir əsər kimi hazırlanma şəkli möhtəşəmdir. Bunun musiqi kimi nə qədər yaxşı olduğunu düşünsək də, müasir sənətkarın əsəri ilə yan-yana gəldikdə sanki bir şah əsər kimidir. Hər iki tərəfdən də inkişaf edir. Bunu minimalist adlandırırıq. Çünki material əvvəlcə minimal görünür. Amma əsərin dərinliyinə və incəliyinə getdikcə daha çox şey baş verir. Bu xüsusi hissə violençellər və skripkaların ifası ilə başlayır. Yəni, çox sadədir. Violençellər davam edir, skripkalar bunu dəyişdirir. Bu, sadəcə kiçik bir ustalıqdır. Dahiliyin kiçik bir hissəsidir. Füsunkar, cazibədar, maraqlı və tamamilə ecazkardır.